Qaradağ rayon polis idarəsi əməkdaşları tərəfindən həyata keçirilən əməliyyat nəticəsində Qobustan qəsəbə sakini əvvəllər məhkum olunmuş Azər Quliyev saxlanılıb. Polis idarəsində üzərinə baxış zamanı ondan 7,29 gram narkotik maddə hesab edilən marixuana aşkar olunub. Azər Quliyevin yaşadığı evə də baxış keçirilib, bu zaman oradan küllü miqdarda marixuana aşkarlanıb. Ekspertiziya təqdim olunan həmin narkotik vasitənin ümumi çəkisinin 13 kilogram 50 gram qurudulmuş marixuana olması barədə rəy verilib. Saxlanılan şəxs götürülmüş maddi sübutla birgə istintaqa təhvil verilib. O, 20 ilə yaxındır ki, narkotik vasitə qəbul etdiyini bildirib. Bir çəkimli nəşadım çəkməyə özəyim. İçindən tumlar çıxdı, 12 dənə. 12 dənə nar ağacı var həyatımdə. Hərəsini bilə birini attım. Narları sulayanda ondan sulanırdı. Elə oldu ki, sentyabr ayında dərdim hamısını yığdım əldamına ki, sigaret kimi hər gün çəkərəm. Gətirdi Qaradağın şöbəsinə. Orada özüm köründə dedim ki, buna evdə bir sumka var, gedək o da verib. Salyan rayon polis şöbəsi əməkdaşlarının keçirdiyi əməliyyat axtarış tədbirləri nəticəsində narkotik vasitələrin qanunsuz dövriyyəsində şübhəli bilinən Salyan şəhər sakinləri 22 yaşlı Təbriz Rəhmanov və onun qardaşı 26 yaşlı Pərviz Rəhmanov saxlanılaraq polis şöbəsinə gətirilib.